Fransa'da yaşayan ve daha çok söğüşçül blogger tanınan Mehmet Mijzeli'nin yaşadığı ölkədə çağlandığı haqda məlumat yayılan. Sosial şəbəkələrdə onun xəstəxanadakı vəziyyəti görüntülənib. Çox maraqlıdır ki, bu hadisədən dərhal sonra bəzi radikal dairələr və xüsusilə də xaricdəki bəzi blogerlər məsuliyyəti Azərbaycan hakimiyyətinin üzərinə atmağa cəhd ediblər. Heç bir dəlil sübut olmadan belə iddiaları irəli sürmək isə absurd görünür. Əvvəla bu hadisə Fransada baş verib və hadisəyə ilkin hüquqi qiyməti məhz Fransa hüquq mühafizə orqanları və məhkəmələri verməlidir. Və dərhal hiss olunur ki, hansısa dairələr bu hadisədən öz çirkin məqsədləri üçün sui-istifadə etməyə çalışır. Bəs görəsən baş verən bu hadisə ilə bağlı ünvan kimi Azərbaycan hakimiyyətini göstərmək hansı məqsədlərdən xəbər verir? Söylənənlərlə bağlı media məsələləri üzrə ekspert Azər Həsrət Bakı xəbərə açıqlamasında deyib ki, əslində bu cür adamların fəaliyyətinə qiymət vermək özü heç doğru deyil. Hadisə baş verib, bəzi adamlar da bundan sui-istifadə edib Azərbaycan dövlətinin üzərinə gəlir. Ümumiyyətlə, Azərbaycan dövlətinin belə bir siyasəti yoxdur. Azərbaycan dövləti onu tənqid edən, hətta özünü aşağılayıb təhqirə məruz qoyanlara belə bu dildə danışmıyor. Azərbaycan hakimiyyətinin belə təcrübəsi olmayıb, indi də olmağına inanmıram. Əgər ortada fakt və dəlil yoxdursa, durduğu yerdə kiminsə Azərbaycan hakimiyyətini tənqid etməsinin özü anormallıqdır. Düşünürəm ki, həmin adamlar əllərinə fürsət keçdiyini zənn edib irəli qaçmasınlar və bir qədər səbirli olsunlar. Ora Avropa ölkəsində ciddi araşdırma aparmaq imkanları var. Sonda bu hadisəyə hüquqi qiymət veriləcək. Bir müddət keçəndən sonra bəlli olacaq ki, hakimiyyətin bu məsələdə ümumiyyətlə məlumatı yoxdur. Bu adam Azərbaycandan imtinə edib və neçə illərdir ki, Fransada yaşayır. Azərbaycan dövlətinin onun üzərində hər hansı bir məsuliyyəti yoxdur. Yaşadığı ölkənin onun təhlükəsizliyini təmin etməklə bağlı məsuliyyəti var. Nə olsun ki, o milliyyətçi Azərbaycanlıdır. Tələb və şikayətlər Fransa dövlətinə ünvanlanmalıdır. Onlardan tələb olunmalı. Məsələni Azərbaycandan tələb etmək isə sadəcə məntiqsizlikdir. Ekspertin sözlərinə görə bu məsələnin ümumiyyətlə Azərbaycana heç bir aidiyyatı yoxdur.